Azərbaycanda bugün koronavirus infeksiyasına 519 nəfər yoluxub, 1276 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Xəstəliyi ağır keçirən 15 nəfər isə dünyasını dəyişib. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Hazırda müalicədə olan aktiv xəstə sayı 11607 nəfər təşkil edir. İndiyə qədər Azərbaycanda koronavirusdan 2911 nəfər dünyasını dəyişib. Qeyd edək ki, dünən Azərbaycanda yoluxma sayı 176 nəfər idi. Operativ qərargah bir daha vətəndaşları qoyulan qaydalara əməl etməyə və ehtiyac yaranmadığı təqdirdə evdən çıxmamağa çağırır.